Herkese selam. Herkese selamlıyorum. Biz halihazırda artık Antalya Aeroport Havalimanı'ndan gelir İstanbul'a ve Azerbaycan'a. Ve seyahatimiz demin ki bitmek üzeredir. Ve istiyordum ki ben Tunzana Rüstemli'ye, elit direktör Tunzana Rüstemli'ye sual vereyim. Ve hemçinin en elit direktör, hemçinin elit gold business lahiyyəsini rəhbər olaraq proyektini rəhbər olaraq deyə bilər ki bu səyahətdə gələn zaman nə düşündü və səyahət üçün düşüncələrində nə dəyişikliklər oldu? Bu səyahət mənim üçün xüsusi səyahət idi. Öncədən fikirləşirdim ki mənim üçün ən önəmli səyahət olacaq. Çünki nəyə görə mən bu səyahətdə bilirdim ki təbrik olmadan düzdür Brilliant Rütbəsini bir il öncə təsdiqləmişdim sadəcə olaraq pandemi ilə bağlı təbrik olunmamışdım. Premiyamı almışdım təbii ki. Mənim üçün sürpriz oldu ki, yəni iki rütbəni birdən təbrik elədilər mənim üçün. Həm də beynəlxalq səviyyəli bir rütbə. Deyərəm ki, düzdür, mən Fabelik şirkətində bir neçə səyahətlərdə olmuşam, amma bu səyahət mənim üçün xüsusi önəmli və yadda qalan bir səyahət oldu. Təşkilatçılıq, qarşılanma, istirahətimiz, gözlədiyimizdən də artıq çox gözəl, super, Fabellik ümumiyyətlə super. Tunzana xanım, biz də ilk elit komanda olaraq sizi Elite Gold Business təbrik edirik. Həmçinin sizi təbrik edirəm, bundan sonra özümü təbrik edirəm. Özünü də imkan vermə. Edirəm. Yəni ki, belə gözəl səyahətdə biz həmçinin daha yaxından bir-birimizi tanıdıq, qonşu çıxdıq səyahət. Çünki demək ki, otellərimizin otaqları yaxın idi deyə qonşu olduq burada Türkiyədə. Azərbaycanda iş yoldaşı ediyorsa Türkiyədə qonşu olduq. Ona görə hər kəsə... Düzdür, xoş idi bir saat səndən qonşuluq eləmək. Sadəcə bu gün səhər məni qorxuzdu. Çünki bizim otaqlarımız arxa-arxa olduğu üçün səs gedirmiş Vüsal'a. Vüsal da tezdən mən durmuşdum ki, hazırlaşım çatdırım özümü. Vüsal da necə səsə narahat olubsa, bir də gördüm qapını döyür. Qonşu kimi narahatçılığı bildirir. Qonşu kimi narahatçılığı bildirir. Narahatçılığı bildirir ki, o şeydir, apartmanda səs gedir. Hə, tək düzdür, qalmaq mənim üçün yaxşı idi, çünki elit direktorlar üçün xüsusi o nəzərə tutulmuş qəşəng bir otaqdır. Sadəcə olaraq tək qalmaqdan qorxuram. Çox sağ ol ki, Vüsal, mən oradan sənin səsi eşidirdim arxa divardan. O mənim üçün təsəlli idi ki, yəni Vüsal buradadır. Burada kimsə yaşayır. Bəli, kimsə yaşayır. Hər kəsi bütün fabrik sevərləri buradan bizə qoşulmağa dəvət edirəm, səhətlərimizə qoşulsunlar, kampaniyalarımızı iştirak edəsinlər. Və bax belə təyyarədə, böyük bir təyyarədə səhətə getirsinlər. Bəli, görüşənə dək. Bye.